Azərbaycan Respublikasının İqtisadiyyat Nazirliyi, Təhsil Nazirliyi, Ekologiya və Təbii Sərvətlər Nazirliyi, Kənd Təsərrüfatı Nazirliyi və eləcə də Azərbaycan Qida Təhlükəsizliyi Agentliyinin nümayəndələrindən ibarət olan işçi qrupu pilot olaraq seçilən regionlarda icma əsaslı təsərrüfatların inkişaf etdirilməsinə, davamlı dəyər zəncirinin formalaşdırılmasına, yerli qida məhsullarının istehlakının təşviqinə və biomüxtəlifliyin qorunmasına dəstək olacaq. Bununla yanaşı, təhsil ocaqlarında bu istiqamətdə tədrisin təşkilinə, kənd turizminin inkişafına və milli gastroturizm beynəlxalq platformalarda təşviqini həyata keçirəcək. Tədbirdə iştirak edən Azərbaycan Turizm Bürosunun baş icraçı direktoru Florian Zengşmit, Slow Food cərəyanının dünya turizm bazarında yeni bir təcrübə olduğunu və artıq bu sayənin turizmdə xüsusi çəkisinin formalaşdığını deyib. Baş icraçı direktor Azərbaycanın Slow Food sahəsində tanınması və yeni destinasiya kimi təqdim edilməsi üçün gözəl təbiətə, əlverişli iqlimə sahib olduğunu bildirib. Bu layihənin yerli qastronomiya və mədəni irsin dəyərləndirilməsi, turizm modeli kimi tanıdılması, eləcə də Azərbaycanın kənd icmalarının iqtisadi durumunun bərpası və inkişaf etdirilməsi baxımından mühüm olduğunu qeyd edib. Layihənin pilot ərazisi Şəki Zaqatala, Dağlıq Şirvan iqtisadi regionuna daxil olan 5 rayon, Şamaxı, İsmayıllı, Qəbələ, Şəki və Qaxay hat edir.